Qarabağa səfər etmək istəyən erməni deputatlar Azərbaycan sərhəddindən geri qaytarılıb. Bugün Qarabağa səfər etmək istəyən Hayastan blokunun deputatları Rusiya sülh məramlılarının yerləşdiyi Azərbaycan ərazilərinə buraxılmayıb. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Belə ki, Rusiyalı sülh məramlılar Hayastan blokunun deputatlarını daşıyan avtomobili nəzarət buraxılış məntəqəsində saxlayıb. Azərbaycan tərəfi ilə əlaqə yaradılıb və müvafiq tapşırıq alan Rusiyalı sülh məramlılar erməni deputatları Qarabağ ərazisinə daxil olmasını qadağan edib.